Mən o suala sinəmi qabağıma verməyi bacaran adamam. Mən suala böyrümü çöndərmirəm. Sözsüz ki, bu günləri ən yüksək səviyyədə bilinir ki, məmur problemi. Məmur öz başınalığı problemi var. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir. Bu günləri elə Nərmanov parkında səyahat edərkən keçmiş Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Əli Nağıyevlə rastlaşdım xoşbəxtlikdən. Əli müəllimlə qazilərlə bağlı, şəhid ailələrlə bağlı fikirlərimi bölüşmək istədim. Çox təşəkkür edirəm ki, mənim xahişimi nəzərə aldı və müsahibə verməyə razılaşdı. Elə bu yöndə də Əli müəllimə bir neçə sualımı ünvanlamaq istəyirəm. Əli müəllim, bu günlərdə ölkədə çox ciddi narazılıqlar var. Bildiyimiz kimi bu şəhid ailələri, qazilər, bunların sosial təminatı dövlət tərəfindən müəyyən məqamlarda yerinə yetirilsə də, onların təminatı ödənilsə də, amma xeyli sayda bu cür ailələr var ki, öz narazılıqlarını ifadə edirlər. Bundan ara qədər sosial şəbəkədə kifayət qədər materiallar var. Mətbuatda gedən məlumatdan da məlumdur ki, artıq ondan çox qazi intihar edibdir. Bilirik ki, dövlətimiz sosial dövlətdir. Bir sosial dövlət kimi hazırda yürüdülən sosial siyasəti bu sahədə olan bir keçmiş nazir kimi necə dəyərləndirirsiniz? Birinci, mən birinci dəfə eşidirəm ki, qazilər kimsə intihar eləyir. Mən bilmirəm, bu məlumat məndə yoxdur. Və çox heyfsilənirəm, çox təəssüf hissi keçirdirəm. Çünki, bilirsiniz, mən o hissəsinə gələcəyəm sizin sualın. Ancaq bundan uca bir qiymət ola bilməz ki, prezident səviyyəsində mən elə gəlir ki, bugün prezidentin şəhidlər, qazilər, müharibə əlilləri bunlardan uca tutduğu başqa adamlar yoxdur. Və onlar haqqında da bütün tədbirləri öz nəzarətində olmaqla həyata keçirilməsi üçün sərəncamlar imzalayıbdır. Bunun icrasına gəldikdə, mən gündə də olmasa həftədə bir neçə dəfə televizorda izləmişəm şəhidlərə, əlillərə, evlərin, avtomobillərin verilməsi, yaşat fondu vasitəsilə müalicəyə göndərilməsi, yüksək standartlarda olan protez, ortopedik məmulatlarla təmin olunması. Bunları mən izləmişəm. Amma o sən dediyin məni çox təəssüfləndirdi ki, belə hadisələr mən eşitməmişəm ki, kimsə. Bəli, Əli müəllim, üzr istəyirəm, ondan çox qazimiz intihar edib. Eşitməmişəm onu. Amma bilirsiniz nə fərqdir? Bir bu dəqiqə bu məsələ ilə əlaqədar istəyir şəhid ailəsi, istəyir qazi, istəyir Qarabağ müharibəsinin əlli. Ancaq prezidentə qulaq tutmaq lazımdır. Mən bunun tərəfdarıyam. Prezident bütün nöqtə vergülünə qədər, bütün incəliklərinə qədər bu məsələləri incəliyir və mən prezidenti tərifləmək həvəsində deyiləm və buna da ehtiyac yoxdur. O görünən dağa bələdçi lazım deyil. Vicdanı olan hər bir kəs qürur duyur bizim prezidentimizlə. Hər bir vicdanı olan Azərbaycanlı. Ki, Azərbaycanın belə prezidenti var. Nə danışırsan, heç mən 92-ci ildən birbaşa bu işlərin içindəyəm. Mənim çox az ümidim var idi ki, bu Qarabağ məsələsi həll olunacaq. Haradasa var idi. Ancaq çox bir belə, bəlkə də bir neçə 10 illikdən sonra bəlkə də. Çöpüşürsən. Yəni, bu millətin ən böyük dərdini həll elədi Azərbaycan prezident. Sözsüz, şəhidlərimizin də qabağında baş əyirik, qazilərimizin də qabağında baş əyirik. Müharibədə əlil olanların da onlar millətin qürur yeridir. Amma qərarı qəbul edən prezidentdir. Prezidentin 26-27 müsahibəsi oldu. Hər biri əks hücuma keçən bir orduya bərabəridir.
Buna görə bunları qəbul eləməmək, bunları kiçiltmək, bunları nəzərə almamaq, onda biz Azərbaycanlı olmaq. Mən yenə də deyirəm, çox təəssüf edirəm sənin o sözünü, mən eşitməmişəm, görməmişəm, heç yerdəki qazilər intihar edir. Amma, qardaşım, axı bunu prezident, dövlətin başında duran kişi deyib ki, şəhid, qazi, Qarabağ müharibəsinin əli bizim bir nömrəli məsələmizdir ki, bunların məsələlərini həll edir. Və gözümüzün də qabağındadır. Hər ay demək olar ki, bu kategoriyadan olan insanların əlaqədər, onların problemlərinin həlli ilə əlaqədər işlər görür. İndi sənin dediyin məsələ kiminsə problemi deyək ki, gecikdirilib, yaxud gedib hansısa idariyə bu qəbul, bilirsiniz, qəbul olunmuyub. Mən indi nazir olmuşam, mən bu şeyləri bilən adamam. Bu məmur problemi həmişə var. Amma gəlin qəbul edək ki, o məmur problemini aradan qaldırmaq üçün görün, asan xidməti yaranmaq bir dəqiqə çox gözəl. Mən özüm bir üç dəfə o asan xidmətinə, hər dəfə də o qapıda məndən soruşublar, mən demişəm, yüksək səviyyədə razı qalın. Bu ancaq məmur vətəndaş asıllığını azaltmaqdan ötəridir. Dost mərkəzləri yaradılır. Bu məmur, yəni o məmur özbaşınalığı ki varsa, bundan ötəri gedib özünü intihar eləmək lazımdır. Bunu dözüb yerinə çatmaq lazımdır. Sən bilməlisən ki, bu işin başında prezident durub. Prezidentin xanımı durub və bunların nəzarətindədir. Amma özü istəyirəm, prezidentə insanların şikayəti çatmır axı. O şikayəti çatdırmırlar daha doğrusu. Şaman, bir dəqiqə qulaq al. Mən bilmirəm, sən müxalifət jurnalistisən, iqtidar jurnalistisən, ya vicdanlı, azad jurnalistisən, bilmirəm. Mən dediyim hər bir sözün arxasında durmuşam. Sənin sözün, mən bu dövlətin naziri olmuşam, mən bu dövlətin səfiri olmuşam. Mən inanıram ki, mən bəlkə də 5 dəfə telegram vıraram, prezidentə çatmaz. O demək deyər ki, mən əlimdə bayraq alıb burada durmalıyam. Prezident gör, nə qədər işlər görür, ay qardaşım, bir gəlin, bir baxaq. Bir prezidentin təkcə Dağlıq Qarabağla əlaqədar gör, nə qədər iş yükü var. Bu dəqiqə Azərbaycanın üstünə erməni diasporu hər tərəfdən hücuma keçib. Onun birinci əksi hücum eləyənin prezidentdir. Ona görə mənim sözüm prezidentə çatmadı, ya geç çatdı, mən gedim, yox, mən hesab edirəm. Yəni yerlərdə demək istədiyim məmurlar insanlar. Bir dənə qulaq askınan, Şamo, sənin dediyin sualdır, mən də hamısına cavab verirəm. Faktı ki, mənim cavabımın içində hamısı var onların. Prezident o gün dedi, ədalət var və ədalətə çatmaq mümkündür. Ancaq fədakar olmaq lazımdır. Mən sənə dedim, indi mən nazir. Nazir axı bugün mənim dövründə o nazirlikdə təxminən 4000-ə qədər adam işləyirdi. İndi ki, sizin bir rəhsiliblər bəlkə də bir 7000-dən artıqdır. Bunların təxminən yarısı birbaşa sən dediyin o problemlərlə məşğul olan adamlardır. Nazir gedib onların hər birinin yanında dura bilməz. Sənə inandırıram ki, o problemləri ki, o məmurlar ki, yaradır, nəinki prezidentə, hətta nazirin özünə də onlar geç çatır. Axı, sən jurnalistsən, sənin gözünün qabağında neçə icra başçısını tutdular, bastılar damar. Neçə səhiyyə nazirinin işçisin, mədəniyyət nazirinin idarə rəisi lobisin, yaşı bu göz qabağındadır ki, bu məmurlar belə şeyləri eləyir. Və onun da mən bir ən gözəl cavabım verdim ki, o asıllığı azaltmaq üçün də iş görülür. Gözümüzün qabağında həmən asan xidməti, həmən o dost mərkəzləri, həmən o portallar yaradırlar, avtomatik idarə etmə sistemləri ki, birbaşa informasiya çatsın mərkəzə. Ona görə, bilirsiniz, mən 100% inanıram ki, o sözü ki, prezident verib, şəhid ailələri, Qarabağ qaziləri, Qarabağ əlilləri bizim qürur yerimizdir, bunların problemləri, bizim bir nömrəli məsələ, hamısı həll olunacaq. Sadəcə səbirli olmaq, indi lap o məsələ çatıb mərkəzə, Sahil Baba evində xəbər. Axı, 11 min evin hamısı bir gündə verilmir axı.
Mesela evvelceden koyulub ki 11 milyon. Əlim, təkcə üzülsün, yəni, söhbət ev verilməkdən getmir. Əlillərin pensiya təyinatından bağlı, onların birinci, ikinci növ pensiya almalarından bağlı, Qurt, çox ciddi qruplarından bağlı əlillər var. Yəni deyirəm, mən sənin sualından qaçmadım. Mən o suala sinəmi qabağına verməyi bacaran adamam. Mən suala böyrümü çöndərmirəm. Həmən problemlər var. Birinci yerdə qoydum ki, sözsüz ki, bu günləri ən yüksək səviyyədə bilinir ki, məmur problemi. Məmur özbaşınalığı problemi var. İndi o məmur özbaşınalığı problemi mənim düz rastlaşdığım iki dənə variantı sənədir. Mənim yaxın tanışım geniş ürək abşirin infarkt deyirlər də, keçirtmişdir. Bir il süründürdülər ona ki, ikinci qrupa. Axırda nail oldu. Bir vicdanlı, həmən komissiyada bir vicdanlı həkim durdu. Onu özü ona dedi ki, sənə əlillik düşür və verəcək. Elə o söhbət məmur öz başına alınan gedir. Onun qarşısı istənilən keyfiyyətdə alınmır. Ay, keyfiyyətdə bir günün işi dəyər, qardaşım. Mən sənə bu dəqiqə dedim. Sən razısan ki, məndən asan xidməti məhz o məmur vətəndaş asıllığının arasını almaq üçündür, qarşısını almaq üçündür. Buna razısan sən? Bəli. Mən dost mərkəzləri də ona xidmət edir. Həmən avtomatlaşdırılmış idarə sistemi, etmək sistemləri də yaradılır. Bunlar da, yəni bunlara sadəcə olaraq bir az dözüm lazımdır. Qarabağ müharibəmiz qutarıb bizim hələ bir il tamam deyil, 10 aydır. 10 aydan da hələ bir az az. Amma bu problemlərin həllinin çox böyük maştabda işlər gedir. Bir il tamam olmadan bizim müharibədən neçə min əlilimiz olub. Bizim müharibədə 3000-ə qədər şəhidimiz olub. Elə o sualı da vermək istəyirdim sizə, Əli müəllim. Bax, deməli, keçən əlinin 6 ayla müvafiq dövrünə müqayisədə 43 min əlillərin sayında azalma var. Daha doğrusu, fiziki məhdudiyyətli şəxslərin sayında. 3 il 6 ay ərzində isə 104 min azalma qeydə alınıbdır. Bu maraqlıdır ki, müharibədən çıxmış dövlətin fiziki məhdudiyyətli insanların sayında necə azalma ola bilər? Çünki gənclərimiz kifayət qədər sağlamlığını itirdi. Sən sağlam mövqeydə dur özün. Mən sənə o cavabı verəcəyəm ki, möminin də qabağında, prezidentin də qabağında, müxalifətin hamının qabağında. Birinci, o Sahil Babaya bu nazir olandan sonra məndə məlumat var. O əlillik dərəcələri, o süni əlillik dərəcələri verilmiş insanlar vardır. Onlar təzədən komissiyalardan keçir. Çox süni, saxta əlillik onları əgər bu saxta ixtisasına salırsa düz eləyir. Düz eləyir, saxtakarlıq yığılmasa, həmən sənin dediyin o məmur özbaşınlığı da yığışmayacaq. Mən sizlə razıyam, amma sosial şəbəkədə kifayət qədər insan var ki, əlil arabasında gedir, onlar şikayət edir, onların pensiyası kəsilir. İndi qulaq az, gəlginən qulaq az. Onların da içində birinci, ikinci, üçüncü dərəcə əlillər var. O dərəcənin düz müəyyən olunması üçün onlar da komissiyadan keçməlidir. Mən səndən 100% razıyam ki, o komissiyada hansısa şarlatan, məmur, orada süründürməçilik eləyə bilər ki, nəsə umsun. Bu ola bilər. Ancaq sadəcə dözümlə yanaşmaq lazımdır o problemlərin hamısı həll olunacaq. Mən bunu məsləhət görürəm. Mən inanıram ki, həll olunacaq. Bunlar ən yüksək səviyyədə deyil. Təsəvvür eləyin də, prezidentdən sonra prezidentin xanımı, birinci bizim vitse prezidentimiz bu məsələni öz nəzarətində saxlayır. Amma özü istəyirəm, Əli müəllim, həll olunana kimi insanların psixologiyası, sağlamlığı məhv olur. Siz yəqin bilirsiniz, bu ilin yanvar ayından bəri 8 mindən çox boşanma var. Bu nə deməkdir? Bu ölkədə sosial ədalətin pozulmasıdır. İnsanlar ailəsini təmin edə bilmir. Yox. Sosial problemdən boşanır. Yox, elə deyil. Elə deyil. Elə deyil. Yox, o da var. Sən deyən də var. Amma bu günlər ərə getmək mod olubdur. Bunu da gör. Qırağa qoymayıb. Ərək getmək mod olubdur bu, yəni bilirsən nə təhərdir? Sözsüz bu sosializmdən kapitalizmə keçib bir sıra tərbiyəsizliklər gəldi. Bu həqiqətdir. Bir sıra tərbiyəsizliklər gəldi. Həmən o tərbiyəsizliklərin özünü göstərməsi də var. Yəni bütün hamısını dövlətin boyunda yıxmaq ki, kimlərsə boşanır bu dövlətə. Bu boşanmalar bu gün də var, sabah da olacaq, bu dünyanın hər yerində var.
Amma onların deyək ki, sayının azaldılması üçün biz nələr eləyə bilərik? O məsələlər ucə məsələdir. Nisbət məsələsi var, Əli müəllim. 30 il bundan qabaq boşanma çox cüzi idi. Mən statistikaya baxıram, amma indiki boşanma az qala ki, 3 evlənəndən biri boşanır. Elədir, razıyam sən. 30 il bundan qabaq Sovet rejimi idi. Hər hansı bir panaması vardı, bir dənə də qalstuku 60 manat alırdı, ya 100 manatın alırdı. Qəmdə çayı vardısa, evi vardısa, bu vəsəl. Elə, başa düşürsən nə var? O tərbiyə ayrı tərbiyə. Ün hamı olub azad. Qız dədəsini saymır. Başa düşdün? Nə qədər Marmeladov dədələr əmələ gəlib bunu, bunların hesabını aparmaq lazım. Marmeladov bilirsən kimdir? Dostoyevski oxumsan, Pristupleniya Nakazaniya. Cinayət cəza. Kızını Sonya Gekkinan pul gətir. Bilirsən nə qədər belə dədələr əmələ gəlir? Ona görə gəlin bilirsən hər şeyə biraz ayrı. Yəni o şəkildə qızını kimsə pul üçün sürükləyərmi? Vay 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 vay. Vallahi mənə həqiqətən satmır. Vay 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 vay. Al gərəs. Səndən biz çox söhbət elədik. İndi mənim dediyim, mən nə ilə razısan, nə ilə razı deyirsən? Əlməlim, sizə bir sualım da var mənim. Bu uşaq pulu məsələsi cəmiyyətdə çox ciddi müzakirə olunur. Bu son aylarda da sosial şəbəkədə bununla bağlı bir qrup insan hökumətə çağırış eləyir. Amma bu hökumət üzvləri və yaxud parlamentdə əyləşənlər, yaxud da ki, bu işə müvafiq nazirlik, əmək və əhalinin sosial müdafiəsi nazirliyi sanki bunu nə eşitmir, nə görmür. Heç bir reaksiya yoxdur. Mən axı, İnsanlar uşaq pulu istəyirlər, əlim əlim. Mən bilmirəm axı, o məsələdən, yəni mən gör neçə ildir aralanmışam. Yəni mən o uşaq pulu, yəni onun qanunvericiliyini filan, heç birini bilmirəm axı, mən nə tərcə cavab verəm. Yox, ümumiyyətlə sizin fikrinizi bilmək istəyirdim, uşaq pulu verilməlidir mi? Verilir də Azərbaycanda uşaq pulu. Verilmir, əlim əlim. Bugün uşaq pulu yoxdur Azərbaycanda. Yəni, insanlar ona görə çox ciddi və ağır vəziyyətdə yaşayırlar, çağırışlar edirlər, amma heç eşidən belə yoxdur. Yəni, o uşaq pulunu əvəz eləyən başqa müavinət yoxdurmu heç? Ümumi ailə müavinəti filan belə şeylər yoxdurmu? Yəni, mən bilmirəm, yəni bu sualın gərək kökünü biləsən ki, bu nə tər tənzimlənir? Mənim məlumatım yoxdur. Uşaq pulu bir var, bəli, əvvəl Sovet dövründə və mən nazir olanda da var o uşaq pulu. Yəni, cüzi idi, ancaq var idi. Yəni, hər uşağa görə ana uşaq pulu alır. Ancaq mən nazir olanda da o elə uşaq pulu idi ki, ona görə hesab eləmirlər. Ancaq o dövrdə dövlətin çox ağır zamanları idi. Başa düşürsən? Bunu ola bilər uşaq pulu şəkilində verərlər. Ola bilər ümumi ailə müavinəti şəkilində verərlər. Yəni, ailənin yoxsulluq səviyyəsinə görə ünvanlı sosial yardımlar var. İndi o ünvanlı sosial yardım hər ailə üzvünə görə verilirsə, o ehtiyacı olan ailələrə, məsələn, orada o özünü örtə bilər. Əlməlim, ünvanlı sosial yardım verilir. Amma ünvanlı sosial yardım da çox ağır şəkildə olan ailələrə verilir. Üstəlik də işsiz adama ünvanlı sosial yardım verilmir. Ümumiyyətlə də mən sizin fikrinizlə bilmək istəyərdim ki, adam işləyirsə də, işdən çıxırsa da onun ünvanlı sosial yardımı kəsilməlidirmi? Kəsirlər o insanların yardımlarını. Mətəl, işləyən adam işdən çıxar. Bəli, ümumiyyətlə, işsiz adama ünvanlı sosial yardım vermirlər. İşlədiyin halda ünvanlı sosial yardım verirlər. O, məsələnin mənim bildiyim, orada hər il milli məclis, o ehtiyac meyarı deyilən var. Onu təsdiq edir. Onun əsasında verilir. O da ehtiyac meyarı və ailənin ümumi gəliri. Bunların nəticəsində o ümumi sosial yardım verilir. Yəni, mənim bu günləri o sənin verdiyin sualacaq. Baxı, bunların hamısından mən çox uzaqdayam artıq. Mən bilmirəm, qanunvericilik nə tərdi, o ehtiyac meyarı nə tər, təyin olunur, nə qədərdi. Ancaq mən bilirəm ki, mənim vaxtımda ünvanlı sosial yardım verilən ailələr o ehtiyac meyarı əsasında ailənin hər bir üzvünə qədər o ehtiyac meyarı ünvanlı sosial yardım verilir.
O ünvanlı sosial yardımı da kifayət qədər azaldırlar. Bak, keçən illə müqayisədə bu ilin 6 ayında 22 min ünvanlı sosial yardım alanı kəsiblər. Yəni, insanların vəziyyətinin bu ağır durumunda, bunun kəsilməsi nə dərəcədə doğrudur? Yox, ağır durumu mən bilmirəm. İndi ağır durumu sən hardan o götürürsən o sözü ağır durumu? Hər tərəfə baxırsan insanların üzü gülür. Vallahi yox əlməllim, insanların əksində içi ağlayır. Görünən sadəcə üzdədir. Ya, bilirsən, gəl belə bədbin olmayaq. Bizim böyük, böyük bir problemimiz həll olunub. Millətin əyilmiş beli düzəlir, millətin sınmış qanadı düzəlir, millətin şərəfi özünə qaytarılır. Sözsüz bu dəqiqə Dağlıq Qarabağda görülən o böyük həcmli işlər, nə bilim, vallaha, indi sən bu qədər sualı mənim üstümə yağdırırsan, bunların hansınasa mən ümumi şəkildə cavab verə bilərəm. Ancaq hansınasa mənim gərək orada müəyyən biliklərim olsun ki, mənim cavab verəm. Mənim məlumatlarım olsun ki, yəni o suallara ki, mən deyək ki, nazir olmuşam, buradakı müəyyən problemləri bilirəm. Mən onlara verdiyim cavabların hamısının müəllifiyəm və hamısını ancaq sənin verdiyin ki, o ünvanlı sosial yardım olanların sayı azalıb. Mən bilmirəm axı, o meyarı necə dəyişiblər, o ehtiyac meyarı necə dəyişiblər, o yaşayış minimumu nə qədər təsdiq olunub. Bunları mən bilmirəm. Ondan sonra sənin verdiyin o sual, ona cavab verdim, müəllimlərin sayı azalır. Ola bilər, müəyyən müddət azalacaq, sonra müəyyən qədər bərpa olunacaq. Çünki o saxta əlillikləri çıxardandan sonra yerdə qalanlar bərpa olunacaq. Ondan sonra o uşaq pulu ilə əlaqədar. Orada mən o qanunvericiliyi bilmirəm, məlumatım yoxdur. Mən ümumi şəkildə dedim ki, ola bilər uşaq pulu azalsın, ancaq ailə müavinəti verilsin. Verilmir, heç bir müavinətdən söhbət getmir, yox deyilmiş. Onları mən bilmirəm. Yəni, onlar çox o xırdalıqlara aid olan suallardır ki, onunla əlaqədar gərək qanunvericiliyi mən biləm. Mən bilmirəm. Əlim əlim, pensiya yaşından bağlı nə deyə bilərsiniz? İnsanlar bununla bağlı da çox ciddi narazılıqlar var. Məsələn, MDB ölkələrində bəli, kişilərin ən yüksək yaş Azərbaycanda, bir də Gürcüstandadır. 65 yaş. Amma qadınlar Gürcüstanda 60-dır, burada 62,5-dir. Məsələn, Rusiyada qadının yaşı 56 yaşdır. Ən yüksək yaş Azərbaycandan Ermənistandadır. 62,5 bizdədir, 63 Ermənistandadır. Bu, ümumiyyətlə, əksər MDB ölkələrində qadınlar 56-57-58-dir. Bir kökən çıxmaq şərtində. 62 yaşında sən istəyirsən qadını işləyə bilməz. Valla, mənə elə gəlir ki, insanların yediyi işləyi indi o qədər keyfiyyətsizdir ki, heç o yaşda heç insan ömrü qalır ki, yəni işləyə bilər. İndi, bax, o statistikana da dəqiqləşdir ki, o statistikana da zat yaşayış zamanı indi artıb Azərbaycanda. Yaşamaq müddəti... Orta yaşayış ömrü. Mənim bildiyim əksinə azalıbdır. 60 yaşı keçəndə... Yox, artıb. Onu da dəqiqləşdir. Bilirsən, Şamon, mən bildiyim şeylərə cavab verə bilərəm. Mən o şeylərdən çoxundan uzaqam. O sualların cavabını vermək üçün o qanunvericiliyi gərək bilmək lazımdır. Nəyə əsaslanır? Mən inanmıram ki, hansısa nazir və yaxud sözsüz də nazirdir, bir də Milli Məclisi də o qanunları hazırlayıb, təqdim edən Milli Məclis qəbul edir, sonra da Prezident imzalayır. Ancaq Milli Məclisə gedənə qədər o nazirlik o qanunların üstündə işləyir. Mən inanmıram ki, süni şəkildə nazirlik insanların həyat səviyyəsini pisləşdirsin. Mən buna inanmıram. Buna görə o dediyin sualları biraz ətraflı
götürür. Ama o pensiyaya yaşınla bağlı da siz bir... Ben ihtiraz eləmirəm. O pensiyaya yaşı 65 kişilərdə, 62 kadınlarda normaldir. Mən vaxtımda az 60'dıq. Mən vaxtımda 57'ye yendirmişdik kadınları. Kişilər də deyəsən 62'ye. Mən eləmişdim o işi. O işi mən eləmişdim. Ama indi bunu necə normal qəbul edirsiniz? Yox, indi normal qəbul edirəm. Çünki bu dəqiqə Azərbaycanda tikinti, quruculuq falan o qədər genişdir ki, yaxşı potensialı olan adamlara ehtiyac var ki, geçsinlər, işləsinlər. 62 yaşında insanın potensialı var işləməyə və onun da savadı var, qabiliyyəti var, təcrübəsi var, o cür adamlara ehtiyac var. Mən onu normal hesab edirəm. Yəni 65, mən 67 yaşım var, mən işləyə bilmərəm. Normal işləyə bilərəm, özə belə 5 tane sənin kimin adamın arasında işləyə bilərəm. Yox, onu o normal şeydir. 65 yaşlı, 62 yaşlı, normal bu. Bunu mən normal qəbul edirəm. Sənin o uşaq pulu ilə əlaqədar qanunvericiliyi mən bilmirəm. Orada əgər o uşaq pulunun əvəzinə ailə müavinəti, bu da normal. Əli müəllim, son olaraq bir sual da vermək istəyirəm. Baxın, rayonlarda, kənd yerlərində insanlar var ki, 30 sot torpaq sahəsi var, keyfiyyətsiz 3-cü sot torpaq sahəsidir. Bundan da cəmi əkin səpir 5 meşok tutaq ki, buğda götürülür. Bu adamların heç biri ünvanlı sosial yardım ala bilmir. Məcbur qalır Rusiyanın çöllərində işləməyə gedir. Bu adamlar necə dolanmalıdır? Bunların sosial təminatı necə həll olunmalıdır? Bilirsən nə var? O dəqiq cavab vermək ona, heç sən özün də o sualı dəqiq vermirsən. Kimin 30 sot daş torpağı var, nəyi var? O torpaq bölünəndə onları kətdə olan torpaqları hamıya ədalətli bölünübdür. O keyfiyyətli torpaqlardan da bu birisi torpaqlardır. Ancaq mən o rayonla əlaqəsi olan adamam. Rayonda öz torpağında işləmək istəməyənlər nə qədər istəyirsən çoxdur. Nə qədər istəyirsən çoxdur, öz torpağında işləmək istəmir, öz torpağını ya satır, ya çıxır, sən deyən kimi üst tutur gedir Rusiyada işləməyə. İndi şəhər həyat səviyyəsi var, kənd həyat səviyyəsi, bu hər yerdə var. Eyni də, ancaq bir günləri o azadlıq verilənlər, kətçi də hesab edir ki, elə bunun altında bir dənə jübülüsü oldu, bu oldu şəhər. Belə olmaz. Bilirsiniz, bu gəldinən, sən də Azərbaycanlısan, mən də tərbiyənin yaratdığı problemləri geri bir yana qoymayın. Tərbiyənin düz olmamasından yaranan problemlər həddindən artıq. Gəldinən bilirsən, biz insanların o sosial müdafiəsinin... Amma üzr istəyirəm, məmurların yaratdığı problem tərbiyədən daha çoxdur. Ölkədə məhkəmə sistemində insanlar sündürməsizlikdən kifayət qədər narazıdır. Səhiyyə sistemi demək olar sıfır həddindədə işləmir, icbari tibbi sığorta tətbiq olunmur, adı var, özü yoxdur. Gelirsən həkimlərə, xəstəxanalara, sənə heç belə baxan yoxdur. Haradan gəlmirsən, kimsən, nəsisən? Bəs bu onda bu insanlar niyə bu qədər ölkədə mən bax qaziləri qeyd elədim? Ümumiyyətlə intiharların sayı kəskin artıb. Problemin kökü əslində məmur özbaşınalıqdır, Əli müəllim. Məmur özbaşınalığının mən səndən razıyam və onlara qarşı da tədbir görülür. Mən sənə bir də o sualı özünə çöndərmək istəyirəm. Yaxşı, məmur özbaşınalığı var. Səhiyyə sistemində, bax bu Covid əmələ gələndən mən müşahidə eləmişəm, nə qədər həkimləri tutublar. İndi nə də görürsən sən bunu? Birini, ikisini təmizləməklə iş bitmir ki, problem həll eləmək lazım. Həkimlərin maaşını normal verib, icbari tibbi sığortanı düzgün tətbiq eləmək lazım. Bilirsən nə var? Maaş verginə bu məsələ çox çətin məsələdir. Pulun sandığı qoyub, hamının cibini doldurmaq olmaz. O maaş verməyin də normativi var. Bir düşünsən, kimə nə qədər artırmaq olar? O onların da hamısının qayda qanunu var. Covid-dən məşğul olan həkimlərin maaşı bir neçə dəfə artırıldı. Görgünən o Covid-dən məşğul olan həkimlər nə əməllərdən çıxırlar?
Və sən deyən əgər bu öz başınalığın qabağın almağa xidmət eləyən yoldursa, və niyə almadı? Həmən sən də bilirsən, mən də bilirəm. Həmən COVID-la məşğul olan həkimlərin gör nə qədərin tutur. Başa düşürsən? Birinci, yenə deyirəm, o əmək haqqı siyasəti elə belə sandığa az kimə nə gəldi, ver belə deyir. Belə olmaz. Onun ölçüləri var. O birisi tərəfdən də büyünləri sən niyə öz jurnalistlərinlə əlaqədar bir baxı jurnalistlərinlə əlaqədar gör nə qədər biabırçı şeylər var. Niyə onlardan danışmırsan? Ha? Gör nə qədər biabırçı şeylər o jurnalistlər üçün tikilən evlər nə gündə oldu. Bunlardan niyə danışmırsan? Elə o da ciddi problemdir. O da məmur öz başınalığından doğan problemdir. Ona görə gəl mən deyəni qırağa atma. Vətəndaş tərbiyəsini önə çəkmək lazımdır. Sovet 30 il bundan qabaq belə dərdi. 30 il bundan qabaq Sovet tərbiyəsi vardı. 60 manatını alırdı, qalstuku vardı, panaması da başında. Qıçın əyri qoyan kimi türmədə. Görüşdün? Ona görə də gəl azadlıq vermiş isə, qardaş bizə nə var? Gəl, onda mən sən bunun həvəsin var qulaq asmağa. Bəli, bəli. Bu nəzəriyyə. Bu dövləti sənlə mən hamı bir yerdə yaratmışıq. Bu dövləti yaradanda biz öz hüquqlarımızın çox böyük bir hissəsindən imtina eləmişik, vermişik prezidentə. Çünki dövlətin başında prezidentdir. O birisində kraldır, o birisində başnazirdir. Vermişik ora. Əvəzində almışıq sosial müdafiə, almışıq təhsil, almışıq müdafiə nazirliyi, xaricdən təcavüzdən müdafiə, almışıq daxil işlər nazirliyi, daxildə bu dəqiqə səninlə mən danışırıb, gəlib böyrümüzə bıçaq diriyən yoxdur, ki soyun. Yəni bunları bizə verib dövlət. Başa düşdün? Bu dövlətin içində yaşayan vətəndaş bu problemlərin hamısını gərək düz görsün. Hamısını elə ataq dövlətin rəhbərliyinin üstünə. Yox, astagfirullah, rəhbərliyin üstünə. Məmur dedin, mən də səndən razı oldum. Məmurların... Qardaşım, bu dəqiqə səndən axı söhbət elədi ki, sən də neçə, nə qədər məmur tutulur? Nə qədər ya gözümüzün qabağında... Tutulur, amma təmizlənmir. Öyle tamamen. Bir gündə də, elə axı qardaşım. Onun tutulmaq, birinci təmizləmək yolu deyir. Təmizləmək yolu, bax, mən sənə dedim, asan xidmət yaranır, dost mərkəzi yaranır, avtomatlaşdırılmış idarə etmə sistemləri yaranır ki, vətəndaşların məmurdan asıllığı azalsın. Deyirsən nə var? Gəl bir nə, gözümün qabağında olan, Bakıda Kubinka vardı, sən hələ uşaqsan, bunları bilməzsən. Kubinka vardı. Belə kostümün belə ayaqqabını zadı ancaq oradan tapmaq olardı, 3 qat, 5 qat qiymətindən. İndi mağazinlər dolub adamın üstünə gəlir. Hamının cibində pul var mı onu almağa iş orasındadır? Hamının cibində heç olmayacaqdı. O, Amerikada da yoxdur hamının cibində. Ən varlı dövlət. Orada da hamının cibində o pullar yoxdur ki, istədiyi şeyi alsın. Başa düşdün. Ona görə də gəl biraz belə şeylərə ədalətli yanaşaq. Biraz da dözümümüz olsun. Yəni, sən Azərbaycan müstəqillik qazanından sonra ən böyük dərdimiz Qarabağ. Hamının ürəyinin dərdi oraydı. Siz, mən belə başa düşürəm ki, bugün bu oliqarxların o milyonlarlıq villaları tikibdi, milyonlara dəyərində olan, milyonlar dəyərində maşınları var. Amma kasıb da çox adi bir çörəyə belə möhtacdır. Elə insan var ki, heç ayda bəlkə bir dəfət yemir. Bu dərəcədə bu sosial bərabərsizlik var. Bilsən nə var, qulaq var. O sosial bərabərsizlik hər zaman olacaq, ancaq onun nisbəti var da, o yüksək səviyyədə varlıların faizi, aşağı səviyyədə yoxsulların faizi. Burada çalışmaq, dövlətin yaxşı yaşanması, dövlətin yaxşı təminatlı dövlət olması üçün orta təbəqənin sayının çox olmasına çalışmaq lazımdır. Orta təbəqənin sayı çox olsun. Şöyle işte. Yani bu istiqamətdə də mən hesab edirəm. Çoxlu işlər görülür. Razıyam, çoxlu nöqsanlar da var. Ancaq sənin qoyduğun suallar, yəni sən qoysaydın ki, sualı qoysaydın ki, gəl böyünlər əlim əlim dövlətin nöqsanlarından danışar. Mən sənə cavab verməzdim, deyərdim, gedişim, məşğul. Sən mənə sual qoydun. Qazilər, şəhidlər,
əlillər. Mən də razı oldum. Çünki bunlar bizim qürur yerimizdir. Bu millətin baş ucalığıdır. Və bununla da əlaqədar dövlətin başında duran kişi bir nömrəli bizim problemlərimizdir bu kateqoriyadan olan insanların təminatı. Bunlar da həll olunur. Mən ona görə razı oldum sənə suallara cavab ver. Əlavə suallar verdim, nə bilim, doğulan uşaqların maviniyyəti filan desməkən. Vallahi onlara gərək axı o qanun vericiliyi, o normativləri filanı. Mən bilmirəm axı, mən nə cavab verə bilərəm sənə. Ona görə biraz gəl pesimist olmayaq. Mən pesimist deyirim. Çünki mən, bilsən, mən 4 ildən artıq səfir oldum Belarus'ta. Hər dəfə o səfirlərin iştirakı ilə tədbirdə o erməni şərəfsiz qaçıb Rus səfirinin böyrünə dürtüləndə elə bir mənim içimə xəncər soxur. Mən bu acıları, çox əzablı yaşamışam, bu şərəfsizlik acıları. Başırsan 92-ci ildən mən bu işlərin içindəyəm. Bunu mən gözəl bilirəm ki, millətin bu böyük dərdi nə qədər ağırdır. Bu böyük dərd həll olunur. Nə danışırsan sən? Bu böyüklükdə millətin dərdi həll olunub, millətin əyilmiş beli düzəlib, millətin... Tam həll olunub demək olarmı istəyirəm? Xocavənd, Ağdərə, Xankəndi qalmışdən? Qətiyyəm, sən elə şeylərlə məşğul olma, ancaq prezidentə qulaq tut ki. Ancaq prezidentə qulaq tut ki, nan. Əgər bir dövlətin prezidenti, bilirsən nə var, sən provokatorsan. Əgər bir dövlətin prezidenti deyilsə ki, Zəngəzur dəhlizə ermənilər razı olacaqsa daha asan, olmayacaqsa zorlu. Sən burada elə, nə danışsan, o boş şey, zamana ehtiyac var biraz. Gözləyək. Çox sağ ol, Əli müəllim, təşəkkür edirəm. Eşq olsun.